Salam, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Bu mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərinin tam mərkəzindədir. 16 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Yataq otağıdır. Geniş bir yataq otağıdır. 97 kvadratdır. Videonun sonuna da izləyin, xahiş edirəm, mən orada qiyməti qeyd edəcəm. Belə bir santar qovşağı var. İki otaqdan üç otağa PDK olmuşdu. Burada belə bir detski otaq var. Buna otağıdır. Nəsə mətbəx yerləşir. Kanalımıza abunə olmağı unutmayın. Yeni mənzillərimiz, həyət evlərimiz çıxanda baxıb seçim eləyə biləsiniz. Bu evin qiyməti 85 min manata satışa çıxıbdır. Xırdalan şəhərinin tam mərkəzindədir, Qazlıqovçalı binadır.